Salam dəyərli izləyicilər, yeni bir gündə hər birinizə salamlayırıq. Bu gün deməli 28 sentyabr tarixidir. Çox münasib qiymətə satılan, tam təmirli 2 otaqlı bir həyət evini sizə təqdim edəcəyik. Qiymət çox münasib. E, videonun əvvəlində qiyməti qeyd edəyəcəm. Diqqətlə baxın, zəmi 32.000 manata satışa çıxarılıbdır. Evin qarşısındayıq. Sayğaca görürsüz işığın. Ümumiyyətlə suyun, qazın, işığın hamısının sayğacları qoyulubdur kommunalların. Həyəti belə bir ölçüdə həyət var. Ev yerdən kürsülüdür, hər hansı bir 6 daş şürsü var. Çox münasib qiymətdir həqiqətən də və ilkin qiymətdir. Çəkinməyin, gəlin baxın, əlaqə saxlayın. 32.000 manata. Videonun aşağısında satıcının nömrəsi qeyd olunub. Bu oldu evin həyəti. Kiçik evin içərisinə belə bir kiçik ölçüdə təhliz var. Girişdə son tərəfdə qonaq otağı yerləşir. Yəni evə daxil olduqdan daxil olan kimi sol tərəf qonaq otağıdır. Qonaq otağı işıqlıdır. Baxın. Evin sənədi, bələdiyyə sənədi və qeydiyyatı öyrənədir. Evə qeydiyyata düşməyiniz mümkündür. Alqı-satqı notarius tələcəc bir başı notarialıq qaydada gördüyünüz kimi kombinin xətləri də çəkilib, radiatorların və aparatın quraşdırılması qalır də şövmə laminatdır. Ev keyfiyyətlə tikilibdir, cüt daşla. Keçək təhlizə. Deməli, qonaq otağının, yəni evə daxil olduq solda qonaq otağıdır. Sağ tərəfdə, qonaq otağının sağ tərəfində yataq otağı yerləşir. Baxın, kifayət qədər yaxşı ölçüdədir yataq otağı. İlkin qiymət 32.000 manat. Evə baxdıqdan sonra yerində Əgər fikriniz qətidirsə, dəyiq almaq istəyirsinizsə, qiymətdə yenə yəni danışıq olacaq, razılışma olacaq. Yəni 32.000 manat deyilib, dayanılmaz da, yəni razılışma olur. Ev binəqədə qəsəbəsindədir, 165 nömrəli avtobus dayanacağına yaxın, yola yaxın ərazidə, sakit bir məhəllədədir. Sağlıq soğu -sağlı, məhəllədə cəmi 3 dənə, 4 dənə ev var. Yəni bu evə dönən məhəllədə. Yataq otağının sağ tərəfində mətbəx yerləşir. Baxaq. Belə bir mətbəxi var. Ekranda aşağıda satıcının nömrəsini görəcəksiniz. Mətbəx də normal ölçüdədir. Yəni belə bir ölçüdə evin tikili sahəsinə uyğun mətbəx yaxşıdır. Giriş hissə dəhlizdir. Koridoru biraz balacadır, amma Bu, yəni ciddi bir problem deyil. Və girişdə sağ tərəfdə isə sanitar qovşağı var. Hamam tualet birlikdədir və tam hazır vəziyyətdə. Aksessuarlar yığılıb, yüzüyə kimi qoyulub, görürsüz. Tam hazır vəziyyətdə sanitar qovşaq. Ekranda aşağıda satıcının nömrəsini görəcəksiniz. Əlaqə saxlaya bilərsiniz. Satışda digər evlər də var. Gəlib hamısına baxa bilərsiniz.